Ermənistanın paytaxtı İrəvanda davam edən aksiyalarda Asala terror təşkilatının üzvü Ambik Sasunyan saxlanılıb. Unikal xəbər verir ki, bu barədə hüquq müdafiəçisi Ruben Məlikyan sosial şəbəkədə məlumat yayıb. Qeyd edək ki, Ambik Sasunyan 80-ci illərdə Türkiyənin Los Angeles-dəki baş konsulu Kemal Arkan'ı qətlə yetirməkdə təqsirli bilinərək ömürlük həbs cəzasına məhkum edilib. O, 2021-ci ildə həbsdən azad edilib və Ermənistana köçüb.